Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Nə deyir? Mən girəm deyə tərcümə edəmirəm, görsən. Deyir ki, yeməkxana, oranın zibil yeməklərindən ötə darıxmışam. Eşitdin, deyir, burgerdən ötürü ölürəm. Neysə, sağ xəbər eləyərəm, yolda burger mağazası görsəm. Başlamıq. Pulumuz var burger almağa. Salam əziz dostlar, mən çay içirəm, adım Maqdır. Septemdə orada bilməm niyə yenir, adı Septemdə. Away Out seriyasına davam edirik. Bəli, keçən dəfə yadınızdadırsa meşədə qaçmışdıq, nuş olsun. Gedim, məndə kofi var, ye. Sən də nuş olsun. Söz gəldi. Yanımda da onsuz da götürmüşəm, davay, getduq. Qaçmışdıq keçən dəfə, deyən nə tər bərk qaçırdı, yeriyirdi, hə, fəsə. L3, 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 100-cü dəfə deyəcəm, L3. Getdik, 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 yaxşı, L3. Mon qaçmağına bax, buna bax. Hə, animasiyalar biraz qəribədir, no. Çox qəribədir, biraz nə, deyirəm, babasil olmuşam elə bil, ona bax. Nə? Təqə, sudan yuxarı çıxdın, aşağı. Düşdüm aşağı, gəl. Yuxarı çıxmaq da olur, deyəsən, gözün yuxarı da çıxmaq olur, gör nə var yuxarıda. Eyni yerdir. Bunu eyni yerə aparırmış. Mən deyirəm, yəqin mini game falan olar şeydə. Bax, havaya addım atıram. Buna bax, havada dayan. Dexuda kimi. Havadayam, bax, Burad. Hə, düş. Get dux. Çay çox qəşəkdir, ya. Çayı özüm dəmləyəndə zat. Sən? X hansı dəmləyəm? X damıq? Ha. Yadından çıxdı ki, Xbox'un X-idir. Fuck. Spider-Man oynuyordum, orada düzgündü axı düymələr. Ona görə. Bu studiya vozluqdur. Gözü gözlə, Leo. Burada aşağıda kamp var. Ha, sən tərcüm eləməsən. Kimin kampı, ya? Yox, səndir. Hə, amma deyəsən, boşdur. Hə, düz deyirsən, yəqin ki. Gidək, boxlayaq da. Bəlkə yeməyə nəsə var. Yaxşı. Balıq var, damıq, balıq tutum, niyə yemirsiniz? Bu Naruto deyil. Naruto nədir, məzələn sən? Bu da var. Allah, bu. Gör nəyinə məşğulu, həbsdən qaçan 2 dənə kişi yekə 40 yaşdır. Gəl əb, balıq tutmaq lazımdır, başa düşürsən. Bu boyda yekə kişi bir dənə balığı tutub bişirə bilmir də. Ən sevmədiyim şey də yavaş yermək. Tərcümə elə də amı? Biz deyir şey eləməliyik. Ramaşka. Biz yanğın eləməliyik. Yanğın neymiş əstafırlar? Yanğın. Tongal amı? Agoyn da. Tongal, haysa tongal. Bu nədir? Craft Spear. Aa! The Forest-də döndə amıq. Balıq tutacaq, 100%. Elə sən deyin balıq tutacaq da. 100%. Mən şey, tongal qalayacam. Sən də ki, şey deyəsin. Aa, tongal, başdı. Sö, mən də yemək pişirəm. Evin kişisi, daha doğrusu, kampın kişisi gelir yemek pişirmeye, yatapmağa. Otururmuşam, gözlürüm. Aynen, ben tutmalıyam axı. Ne tutmalısan, ala ne inirsən ki tuturam da, catch one fish. Aa, hərəmiz birini tutmalıyıq. Aysa, ona göre deyim. Elə olsaydı nə zor olardı, mən yangını elədim, tongalı. Yangın, hə, yangını, meşən yandırdın. Tongalı elədim, sən də onu eləyərdin də, qəşən yollardın da. Allah! Balıq gəl, balıq gəl, balıq gəl. Ayda, qavağımına geçdi. Buna da çatın bir şeydir, uğraşdılar ya. Burası düzgün bucağı, şey vaxtı, momenti tutmalısan. Tutdum. Tutdum. Tuturam, indi mən tutmalıyam. Bəli, bəli, bəli. Gəl, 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 balıq gəl. Balıqların ağzının içinə gir, prosto, elə tutacaq ancaq. Qaçırlar axıqdır, ağzının içinə girin. Hə, biraz getməlisən. Al, baba, onu baba, birini tələdim. Baba, hə, yox, vecini almır ha, balıqlar. Sən əziyyət çək, mən burada balıq yeyirəm, pişirəm. Oğraş, tongalı mən qalamışım, e? Olab yaxşı, təbrik əlləm. Xoruz. Dedin, söhüşü gizlət, ala gizlətdim. Və nə oldu, bişirmir bu, bişirir. Dostsuz yiyirsən, ona görə eləyir. Yaxşı, gözləyirəm sən, gəl.
Ay kişi səhv eləyirsən. Get balıqlansın. Abla yaxınlaşmırlar axı. Get balıqlansın. Get, get, get deyəcəm. Get, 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 sür, sür balığın üstünə. Get, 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 get. Get balığın üstünə. Ay sağ, kəsə düş, get, get balığın üstünə. Batır bir ikisini. Yox, gez elədin. Abla, vozluq. Çox uzaqdadılar axı. Gözdə də göz. Axma. Stupid fish. Ay gözdə də namıx. Amma suyun şeydirinə bax, gönül zordur su. Əz suyun şeydirinə şeyim. Şeylə, gəl. Axı onda işə məhz, işə nə şeydir olur? Davay, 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 ay sal, get baxlan qabağına. Ay kişi alınmır, çünki nə tər elədin sən? Bunlar... Ay kişi, mən səbir elə. Səbir teması deyil. Səbir temasıdır. Gözəl, tez elədin bax. Deyir, how am I supposed to do it by myself? Deyir, bunu tək nətər eləyəcəm. Bəlkə də sən qaç etməlisən. Onların şey eləməliyik. Mən əsibətləsə bəlkə kümə eləməlisən. Bir anlıq elə bildim ə. Aa, birini tutdum. Attım ora. Gəlləm yenə balıq tutmağa. Başım, bir kümə elə. Bunları bəlkə belə deyim, akrojit eləməliyik. Əhatə eləmək. Yox ə. Aha, isə. Bəlkə də, bəlkə də. Hala, kincisini tutdum, gəl. Çünki məndən qaçıb sən yanına gəlirlər. Gəl, gətirdim, gəl, kincisini tutdum, gəl. Hə, nə isə, gəl. Uğraşdıq de. Hə, gəl də tutdum. Gəlirəm də, suyun içində yavaş gedir. Nəsə, zətə tonqalı qaladım. Məndə niyə FPS düşür bu oyunda? Nə valla? Nəsə, bəyənmədi balığı. Pox dadır, burad deyir. Bok dadır. Yəni də olan odur. Tərcüm eləmə. Hə, deyir, bəlkə sən pişirəmirsin demək istəyir. Və əyaqlarım ağrıyır. Sən kilir bəz. Yo, mən yaxşıyam deyir, yaxşıdır. Sən qurtoysan görə, ha? Yo, prosto seçimimiz yox da başqa. Burada sən nəyə görə içərdəsən? Eləmədiyim bir şeyə görə. Yəni ki... Məsumsan. Məsumsan. Bilsən mən də məsumum. Haa, əminəm ki elədi. Ailən var. Haa, arvad. Ümid edirəm. Arvad, həyat yoldaşım dəndən. Arvad, az arvad, stiralka. Mənim də oğlum var, Alex. Arvad da var. Yəni, mənə təqlidir. Darıxmışam bələ. Haa, başa düşürəm səni. O Harvey... Tərcüm eləyəmirəm. Davay deyir, onun arxasıydı gedək. Nəysə, Harvey'ni deyir, məlidəcəyik. Qısaca. Qulaq as, Vincent. Mən bilməliyəm sənə Harvey arasından, aranızda nə baş verib. Hə, yaxşı. Mən adı bir oğlan idim, bankda işləyirdim. Bir gün mənim qardaşım yeni klienti gətirdi, Harvey müştərini. Hə, nədir, pul yumaq? Pul asan idi, amma Harvey deyir, daha çox və daha çox və daha çox gəlirdi və bacara bilmirdim də onu elə yumağı. Daha riskli idi və demişdim ki, mən öncə çıxmaq istəyirəm söhbətdən. Yox, mənim qardaşımı öldürdü xəbərdarlıq üçün. Ondan sonra da itirdim. İtirdim açarımı. Mən onu öldürmək planlaşdırırdı, amma o məni hər şey üstümə astı. Bütün poxları. Mən öz qardaşımın qətliyamında günahlandırdım. Qətlində. Wow. Tərcümə elə damıq. Hə, bu zibildir. Haa. Üzür istəyirəm. Sorry, nə hamışa küsür, hə? Və sənin hekayən nədir Harvey ilə? Ayyadın, çox qofreti yediyim moment. Uğraşmaya, şeylədi, pasta belədi. Biz, oy, gözə bunu işitsən. Ay, içinə pox. Hə, şit də, şey, tərcümə edək ya. Ay, içinə pox. Deyə yaxınlaşırlar. Qaçmalıyıq. Hə, tərpənməliyik. Döz, döz, deyir, ayağım ağrıyır, deyir, döz. Mənim ayağım nə ağrıyır bu arada? Nəm, dözümsüzsən. Çox bozuq, sənin əlin ağrımalıdır. Ayağının altı şeydir də, bilsən, yastıdır də, başa işləsən. Hı? Nəy, heç nə, nə atıram.
Qofret babatdı. Boğazında qalsın qofret. Bəs də nə yedin qutarmadın? İki dənədir. Ay içinə bəhməz. Tərcümə eləmək. Çox sağ kompliment üçün. Dəyməz. Prosta nə kompliment deyil. Sən nə var? Sən birinci bank işçisən ki, sifətinə dərə tutmadığım ilk bank işçisən. Aa, deyir, görsən Leo deyir, inkişaf var, progres var. Vozduq 53 bas. 5 qofret idi, məsən gəlinə kimi. Mən bəlkə özüm yavaş yiyirəm ki, gedirəm ki, sən çox yiyəsən. Sən loxsan, bayaqdan qofretə baxırsan, qofret də sənə. Aha, bura nədir? Qofret mənə baxmırım. Qofret mənim mədəmin içində baxır hocam. Buradan ara gedirik. Gəl buram. Yox, buradan deyil. Lox. Lox. Ən nə lox, bir özün tap, ondan sonra danış. Lox. Əçum o. Gəl, qapı. Bilək, onu bağlayacağım, qələt nələ. Opoş. Davay, aç. Sən də açıq yer, ikimiz açmalıyıq. Deyəsən, bu yerini YouTube-da görmüşdüm. Biz maşın tapacaq. Saf eləmirəm sən. Vso, qofret bitdi, vso. Şükür ə. Uşaqlar, videonun altında yazın da maqa boğazında qalsın qofret, bir də videoda yemək yeməsin. A, qoca arvat, o, tüvəngə. Amma çay bitmədi, qələt nələ. Ay, içinə bəhməz. Narahat olma, əziz. Narahat olma, o ikisi tapılacaq. Və nəsə, nəsə, işini çatırmaq. Buralara gəlsə, deyir, silahın dadına baxacaqlar. Deyir ki, onları yox ilək. Dəli sənə xiyar, qoca adamlardırlar. Ənə vecimədi, deyimləmə öldürək xiyar. Deyirəm ki, prosto... Azərbaycan dili. Ne belə çətindir? Nə çətindir? Tərcüm eləmirəm Azərbaycan dilinə. Əki, deyir ki, onlara... Gedək onların şey eləyək, nəyləsə bağlayaq eləyək, paltarlarımızı dəyişək. Hə, bu ISO paltarlar eləyək, ki bu paltarlarla getməmələk, seçim verir. Birincisi odur ki, gedib onları hamısını doluyuruq. Gə qocalar öldürək sən canım, gəl. Öldürmürsən, bağlayıraq onları bir yerə, pis olacaq axırda, evdə tüfəng var. İkincisi də, atları bıraxırıq, atları bıraxırıq. Qocalar çölə çıxır, geri paltarlar götürür. Ala riskli şey eləyək də. Niyə? Elə kötüdə körpün altına gidə Zor idi da. Riskli bir şey eləyək. Riskli bir şey niyə eləyirik ki? Arvada ölsə nə olacaq? Bizim ziyanımıza olacaq. Niyə ölür ki, ölməyəcək? Silah var əlində. Yoxsa... Haydi, netəl gətdi oradan. Gəl, qəpi ataq. Bəlkə, mən soxuş gələsə, mən nə bilim sən hansı qəpi atasın orada? Ay, bələ, necə soxuş gələm sənə? Gözə qəpi atıram, 2 saniyə gözlə. Bak, Arol hansı olsun, Reşka hansı olsun? Bu yerin səndirən. Gəl, xəritənə elə mənim yol, mənim yolum, o birisi olsun sənin yolun. Xəritə sənin yolun, o birisi mənim yolum. Aha, at. Xəritə də sənin yolun, fuck you. Get duq, seç. Nəyisə deyir, sənin yolunu eləyək. Oğurraş bilək, qəpi oğurraş. Qəpi oğurraş, qəpiyə söyə, ay sağ ol, mən eləmədim, qəpi seçdi. Sən də oğurraşsan bilək. Niyə başa düşmədim? Elə, çünki sən riskli şeyləri xoşlamırsan. Ay ki, mən oyunun geçişatına təsir eləyəcək də istəmirəm. Abla, eyni sonluqdur. Bu Witcher deyil ki, fərqli sonluqlar olsun. Yəqin, bir Detroit çox oynamışam, ona görə eləyəm. Vozduq. Nəticə eyni olacaqdır, ona görə mən çox da şeyləmirəm. Mən inanmıram ki, kim söylərdi. Məncə problem yaşayardıq, yəni başqa bir şeydir. Daha çətin ola bilərdi gameplay, amma heç kim ölməzdi məncə. Yaxşı, gələn dəfə ki, sənin yolunu seçərik. Qəpizə adamıdır. Körpün üstü ilə lazım idi. Yəni, körpünüz... Mən YouTube-da baxacaq. YouTube-da bu arada baxacaq, görmək. Körpün üstü ilə gameplay necə olurdu. Biz aradan girdik bura. Mənə də maraqlıdır. Biz də tərkirək içəri. Və niyə hoppanamırıq? Ha, vod. Buradadır. Buradan keçməliyik nətərsə. Biz oran ötər keçdik ki. Biz niyə hoppanamırıq? Biz bura nətər keçdik? Mənə də maraqlı. Və biz niyə qaydanmırıq? Çünki bizə bax, bura lazımdır. Angara giriş lazımdır. What the fuck? Angara giriş işləmir. Niyə?
Atları bırak. Neyse, septim, get inekten biraz söz istə. Aa, vot, mırtlaşırdım, inəyə yaxınlaşmaq lazımydı elə. Deyir, bağışda, amma... Bağışdan ürəyim, baba bir steak istəyir. Allah, yemirsən, yemə, oğraş. Bəlkə biri də olur. Al da, ye. Məncə biz nəyisi səhv elədik, bu tərəfə keçməməli idik. Biz nə tərəf keçdik ki, mənə o maraqlıdır. Mən də başa çanmadım. Yemirsən, yemə, oğraş bir. Qanağaraq. Mənə də çatmır. Bu oyunda bu yerdə buglar var idi, bu arada mən YouTube-da baxanda. Bu yerdə çox bug var. Pilləkən var. Aa, pilləkən var, gözlə düz keçmiş. Ha, nə pilləkən? Hayda. Bak ona bak, ona bak yuxarı. Aa, yox, düz gəlmiş ki, ona görə bıraxmırdı bizə. Ona bak, uuuhuhu. Mənə bak, amıq, buna bak. Gördüm də, gördüm, gülməlisən, xaxa, davay. Ahaha, gül, biraz da gül. Güvər bir şey deyilən gülərəm. Sən niyə sürüşürsən? Sürüşmürəm, sən bozduqsan. Sürüşürsən yerində. Sən bozduqsan, mən sürüşmürəm. Gələ, gəl, çıx. Çıx amıq, az danış. Davay, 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 davay. Aha. Əla. İndi atları bıraxmalıyıq çölə. Gəl, atları bıraq. Düş aşağıda bozduq. Düşürəm də korsan amıq. Sol tərəfini götürmüşəm ekranı. Aa, biri getdi. Biri də getdi. Biri də getdi. Gör başqa harada var. Ha, vso? Aç. Vso, başqa yoxdur. 3 dənədir. Deyəm, bunlar içərdən nətər qapını bağlayıb qocalar. Bu nə tərd ediyor? Ha, deyə qorxutmalıyıq. Nətəsi qorxutmalıyıq, deyə? Uy, da, əlimdəkinə bax, gör nəyə qorxutmaq istəyirəm. Ondan qorxutmayasan, harasa vurarsan onu səs çıxaracaq, ondan qorxacaqlar. Gözü görür, mən trackpad-ı söndürməyə çalışıram. Ki, barmağıma dəyməsin, həfizə söndü. Taq. Get, azad olmaq istəmirsən? Bozduq. Get, getdin, getdin. Bəlkə ikinci mərtəbədə nəsə var. Vampaniya yandırdım ki, mən. Sən burada bax, mən ikinci mərtəbədə baxacam, görürüm nəsə var, qorxum. Məncə budur, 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 tapdım, tapdım. Gəl bura, Vincent. Gəldim, ikinci mərtəbədə, gəldim, gəldim, gəldim. Mən nədənsə lampa düzəltdim orada heç nədən prosta. Adamların paltralarını götürəcək ki, əvəzinə verdim də. Vincent, vozluq, gəl. Gözdə damıq, gözdə. Aha. Yem qarışdıran. Qəşək. Tıqıdıqa, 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 tıqıdıqa. Oy, bələ, mənim atlarım qaçıb, hə? Ambara baxılmamışın. Ola bilməz, qətdi. Bu nə tərzimədə ola? Ego kovboy səsidir, də. Qaçmaqla bax bunların, bələ. Qocadılar, dənə, nə sən, yönə göz deyirsən. Gördün, demişdim. Gördün, demişdim. Hədə, hədə, hə, ümid edirəm ki, çox qaçar bu atlar. Dava, qaçdıq. Bax, bu yerdə, bu yerində, maşın yerində çox ehtiyatlı ol, çox bug olur orada. Bir də baxdın, təzdən keçməli olduq, hər şey təzdən. Ciddiysən ona, o dərəcə. Bir də baxdın, maşın içində donuf qalır, bozduq. Qobidən zəngəyəm arvadıma, ya da yaxlar. Qoşum, oyunu qıracaq bir şeylər eləmə. Həhəh? Allah, mən nə yiyirəm, mən nə qapıyorum? Özə belirək oyuncudur. Biraz qabıyım da. Oo, axırı zəfə nə oq peçin yediyim yadıma gəlmir. Birini də yiyim. Səbətən peçin yesin. Yox, mən otlara baxırım. Bunlara görməmiş ki. Aha. Kalbasa. Nə pişir abi burada kalbasa? Ver kalbasanı bura. Yiyəməyəcək, tək ki, mənası yoxdur. Ona nə çalırsan orada? Septim, gör nə tapdım. Septim. Ay, sən oğlar.
Ha fuck bu. Bu işlemirdi. Vurdu. Üzüne nehlet. Tüfeği var, tüfeği var. Bu değil, o değil. Tüfeği. Bu değildi. Stolun üstünde drabaş var idi amıq. Bunun güllələrinə bax gəl. Yoxdu, kişi özünlə götürdü. Gəl paltar dəyişmə amıq. Sus. Gəl paltar dəyişmə. Sus. Gəl amıq, gəl. Əsəbimə toxuma, qoy mahnı qulasın. Max, sən çox papaq saxlamışam. Get götür. Oturmaq. Mən o musiqi alətini faylamaq istəyirəm biraz. Musiqi alət... Qırat nədir? Papağa bax. Max, papağa bax. Dönəz orada. İşdən də ilk dəfədir ki, ilk dəfə və sonuncu dəfədir ki, test edirəm belə papağa. Guitar Hero. Məncə biz burada çox şey qarışdırmamalıyıq. Ki gəlib tapmasınlar ki, biz olmamışıq. Biz olmuşuq daha doğrusu. So, mən dəyişdim paltarımı. Qoca kişinin paltarını oğurranım. Mark, yatmaq istəmsən? Gör, nə qəşə mahnı ifadə edirəm, ifadə edirəm, oğraş. İfadə edirsən, daha çüş görmə ifadə. Gəl, bu milyen bəyəndim. Gəlir, paltarını dəyişməmiş gələmədə. Get, da get, ikinci mərtəbədən çıx paltarını, mən biraz pesini yiyim, get. Bu minigame bəyəndim. Tez ged, amıq. Üzünə nəhrət, qoy biraz mahnı çalın da. Nəsə, sən düşənə qabzadı yiyin bəyə. Saska var burada. O şey eləmir. Bişmir axıra kimi, deyəsən. Gör, yemək olur onu. Yoxla bir dəmə paltarını dəyişməyə. Xaladinikdə nə var gözdə? Papağı mən istəyirəm. Geyinməyəcə, geyinəcə prosto test eləyəcək, götürəməyəsən. Mən fermə xiyarıyam. Parnik xiyarı, tez gəl. Xozluq, açıdan etməyə. Fermə xiyarı. Bıq çəkə bilərəm buna, zor. Səbdə buna bak. Yazıq ki. Niyəsə mənim evimi yandakı marketdə işləyən kişi yoxşuyur? Ciddiyəm. Tak, yatmaq olur, yox, yatmaq istəmirəm. Paltar. Sən gələnə mən piyanoya ifadəyim. Piyano da var. Haydi, dəlinin yadına daş saldım. Piyanosuz mən elə şey... Tüfəyə bax, tüfəyə bax, tüfəyə bax əlimdəki. Əlimdəki tüfəyə bax. Bozduq, tüfək nənam. Ay, salo tüfən gidi kişidəki. Bir dəqiqə, sən haradadır piyano? Stolun üstündə gəl güllələr gör, götürə bilirsən, bəlkə sən götürürsən. Gör, nə deyirəm? Yox, olmur. Haradadır piyano? Nəsə, getdik. Piyano haradadır? Bax, stolun üstündə güllələr var, bax. Piyano haradadır? Bax, bundan götürəmirsən sən? Yox, da deyirəm, yox. Gəndə getdik. Çox çətinə qoşdum gözlə. Aha. Maşını arda damıq. Maşın ardadır. Deyir, maşına get. Maşın anı. O nə qəşətdir maşın? Kişiyə getdik, maşına... Bu minigame bəyəndim. Qərət nə elə, qoy biraz minigame oynayaq. Deyəni, maşın ardadır vəbşə, mənə onu deyini görmələ. Maşın yoxdur axı buralarda. Tapmaq lazımdır, bozduq. Bunlar haradan bildim maşın var. Mən videodan görmüşdüm prosto, yabında deyil nə tər haradaydı dəqiq. Ha, tapdım, gəl sən də istəyir, gəl. Nəş, gəl. Gəl, sən də gözləyir, gəl. Gəlim. Prosto hansı tərəfdədir, onu bilməliyəm.
Düz geçsin, düz geçsin. Gel o tarafa. Oradan da aşağı geçersen. Buradan ha? Ay sağ ol. R2'ni basa saxlayanda onsuz da yaxınlaşdırır, göstərir aradayım. Y'i bas. Aha. Davay. Bax burada deyirəm, ehtiyatlı ol. Bağlı yerdir. Kim sürəcək? Fərqi var. Hələ də pis deyildir. Deyir, nə demək istəyir, nə pis deyil? Hey, təkər də yoxdur, nə bax. Oy biləm. Ola bilər. Təmin edirəm, zərətka var. Zapaska var. Deyir. Deyir, də xiyar səndir. Vincentdir. Ha, mən bu namı bilmirəm, hansı səslərini çayıramıram. Neyse, bu səslərini ayırmırsan. Təmir eləyirik uşaqlar bunu. Yeni səslər eləyirik. Təmiri, dvijoku mənlikdir. Akkumulator yoxdur. Bu nədir? Oy, mahnıya gəl, mahnı zərdir. Ay, yox, qaldırmalıyam bunu, götür, götür. Hey, Vincent. Deyə burada təkər görürüm. Sən oxşuyur. Gör, düşür təkər. Yoxsa nədir o mənə elədiyim? Qaldırmalısan şeyi. Ay, yox, maşın altı mən qaldırım. Mən nəyisə şey eləyirəm, qaldırıram, bilməm nəyi. Arxana bax bir dənə, arxana bax, nə olar, arxana bax. Bax, bax, sep hardadır, sep hardadır, sep, sep. Sep bax, sən buradan görürəm. Sən bax, buradan görürəm aşağıda. Sep qıraqdadır, bax, orada qıraqda, hə. Ay, aha, aha. O nədə aparırım mən? Maraqlı sual. Ha, oradan sənə göndərəm, ora deyəsən. Nədə bu göndərə biləcəyim? Bəlkə məni apara bilirsən o tərəfə, gözə görüm. Ə, yox. Gəl, keçir mən o bir tərəfə. Olur. Təkər oradadır, bax o tərəfdə. Atları nətər qovduqsa hələ də gəlməyiblər, qocalar. Gözlə, dur, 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 fırama, indi gözlə, təkəri verirəm. Ya, atıram buradan aşağı. Bəl, onun üçün düşünəm, bəx ya. Təkərə götürməyiz. Tulla təkərləri. Bizə başıma atma. Oy da, görən orada dursaydı nə olardı? Mən maraq. Gəl, apar da mən qaytar otar. Ay, yox, tullana biləm. Ay, bu uşaq vozduqda. Ay, təkəri bas. Ay, yaş. Ay, nə, bəs... Təkəri saldın, bəs şey eləmədin axı bu qay içini klüksünə. Sən eləməlisin. Burad, səbir ol da, bəs səbir ol. Bu bir. Bu iki. Bu iki. Beş dənə cəmi. Bu üç. Bu arada kiçik bir life hack. Qabaq-qabaq olan... Hə, yəqin üç dənədir. Qabaq-qabaq olan botları lazımdır şey eləmək. Bağlamaq. Yan-yana izahı alamazsın. Burada 5 dənə olmalıdır, 3 dənə sanacaq herhalde. Yəqin 3 dənə bolt var da. Davay, 3, 2, 1. Söy, itələmək. Tələ. Bax, ən əsas yeri, bax, burada bug olmamam. Buglamıyor. Necə bug eləmək olar? Bax, bu bug. Sürüşürsən. Gözən sürüşdüm, bax. Başım, elə. İtələ. Ehtiyatlı ol, burası, nə olar? Qapın zadı qırırsan. Ehtiyatlı nədir, nə arası? Mələ danışırsan, göy yaman da azarlığım var axı, seçim eləyə biləm axı, nə eləyərəm? Məsələ ondadır ki, bu yerdə çox adamda, bax, biz ikimiz maşın içində qalırdıq. Sən bıraxdın, yox sən bıraxdın, bəl, kim bıraxdı? Nəysə, dalaşıda ki, kim bıraxdı? Təmir elədik də, pisə, nə istəyir? Çox? Haa, bu şeyin akkumulatorunu işə sağlıq, gözlə görüm. Benzin yoxdur. Benzin yoxdur, gözlə görüm, bunun üstündə var. Haa, o tokdur akkumulatoru. Bu indi şeydir, akkumulatoru qoşacaq. Deyir, gör, şeyləyə bilirsən mi? Haa, gözlə də benzini biriniz dolduraq. Avat benzin. Gas canister. Aha, ot biçənin şey, kanisteri, benzini. Davay. Başqa nəsə var, yox, gözlə. Təsəsən, mən onu tökürəm, sən də onu qoşsan, partlayır maşın. Tökürək. Bir də bax, bu yerində bug olurdu. Hə,
Ha, nə bağ olur daha, heç nə bir pox olmur. İndi bəxtim gətirdi, bəxtimiz gətirdi keşmanı. Ha, ha, bəxtimiz gətirdi. Sənə taparam o videoları. Şo, doldurdun? Doldurduq. Qoş görək. Axıyar, şeylə, X-i bas. Akkumulator qoş. Burada nəsə eləməli. Bozuq, akkumulator ordadır, X-i var basmalısan prost. Ha, sən şey eləməmsən, qoşmamsan. Şo. Oy. Uşaq. Bu pox parçası. Bu zibil işləyirdi oradan da. Sana demişdim, ha? Prosta bir atsa inam lazımdır. İnam elə mi deyir? Növbət dəfə mənə güvən yaxşı. Nə baş verir? Oy bilə. Yox biləm, çoxdan oldu. Köməyiniz lazımdır, ofisir. Abi tez olun, bilək. Nə tüfəngi doldurur bu xiyar? Polis gəlir. Balaca əl tüfəngi. Görürsən, bu vozluqları biz ən başdan söndürməli idik. Görürsən, ən başdan bunları söndürsək daha zor idi. Action istəmirdi. Oğraşlar da yəni. Ay bilə, gizlən. Bunun bədəlini ödəyəsiz. Murat, action istəmirdin, al sənə action. Ay, sürən sən oldun, fuck you. Zor, indi görüm özüm hansı dərədən ata bilirəm. Mən də sürmək istəyirdim, fuck you. Məncə sürməyəcəm, yoxsa? Sürəcək məncə, kimplən bir şey olmalıdır məncə. Məncə, məntiqə görə. Vincent! Polis burada, hə da, sən sürətsin, mən də şey eləyəcəm, gülləliyəcəm polislərə. Deyir, bu zibil daha sürətli gidənmir. Sakit otur, Leo, yoxsa düşəsən. Deyir, getdik. Sür, sür, yaxşı sür, qurban olum, yaxşı sür. Hə, throttle, break. Oy, belə, nətə qəşək gülləliyəm, hə? Nə qəşəkdir, ala bir. 50 ildir ki, mən maşın yarışı oyunları oynamıram. Başarışsan özümüzü yev çırpıdamadır. Sürünür, əyəm, nətərdir getməyi. Elə deyir ki, faster. Kakoy faster. Güllələ də amıq. Faster deyir hələ. Aa, bu oğraş sağa sola gediriləcək, nətər gülləliyim bunu. Uy, bir nə zor oldu. Gör, biz də sağa sola gediyəndə. Perizarat gələ. A, deyən, ara ilişdim, həəəm! Həəəm! O yüzünə. Dedim, axı, mən sürməliydim. Sən pox yiyirsən, sürürsən. Ərəz sürürsən. Mama, mən nəhərim, burda getdi orda divayı. Sağa, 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 ay vozluq, sağa. Sağa getmişdim, məsələ orada o deyildi. Ona görə olmadı. Gecikdi orada, divara ilişdi, bir anlıq dayandı, tormuz verdi. Ay, güllə qutardı, güllə qutardı. Özüm qəsdən elədim ki, onları ilişdirim. Aa, bu mən eləmədim, öz elədi oyunu. Bildim. Day, bilmirəm, düz getdim, səhv getdim, amma harasa getdim. Polis ütürlə sürür. Dağdan salım onları qoy. Partda belə uğraş. Tutduq, tutdular bizi. Hə, hə. Sən bozduqsan, sürəmirsən. Mən nahar məlim elə bildim, maşın partladı. Sürənmirsən deyirəm, eşitmirəyim. Sürənmirsən. Hara sürməliyəm, göstərəmək. Qabağa, qabağa, qabağa. Qabağa sür. Yaxşı, qabağa sürmək lazımdır, yaxşı dedin. Polisi bax, götürüb teleport eləyəcək mənə indi. Polisi bax, polisi bax. Notar, hə, qabağımızı keçdi. Gördün, gördün. Mən yazıq canım, mən nə alim? Bura da bilmirəm, ey. Baba, gördün, mən nə alim? Əli, öl də uğraş, öl, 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 öl. Sən silahında nə qədər güllə var, amıq? Mənə də maraqlı. Hə, so, düz yola çıxdıq, şükür. İndi buna bax, bu boyda polisin heç bir dənəsi məntiqə olmayacaq ki, şey eləsinlər. Tuneli bağlasınlar. Ayda! Ayda, saxlama! Nə saxladı? Çıxmaq kimi variant yox idi, görmüsən? Üç bucağı aldılar. Üç bucağı aldılar? Görmədim, çünki mən ancaq arxaya baxa biləm axı. Bax indi. Hə, şey elədilər, sağdan soldan sıxdılar, qabaqdan sağdan soldan. Sən də üç elədilər də, vəbşə sənə. Sən də üç elədilər, konkret. Bax, belə-belə eləyək.
Öl də oğurlar, öl. Qoy maşının qabağına keçim, özünü ora bura çırpsınlar. Öl də vozduq. Va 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 va, paslediy moment şey elədilər. Bu arxada kiləri 10 dəfə vurdum bəlkə. Çox pisdilər ya. Ha, sürücünü vur da sürücü ölsün pox. Sürücünü vururam, vozduq iş durasıdır. Oğraş deyə sürücü onda. Oğlum. Gözlə bir dəfə də tuturduram bizə, gözlə gözlə. Güllə. Qaşaş. Gördün nə tərəşdim? Gördün? Mən sürücüyəm, şuma axır bilət. Bu çox dinamikdir. Şuma axır bilət. Nə boş verir tutamıram ya bilət. Çox gör mən tuturam. Ala dəymə də olar ha. Demək asandır. Birinə ikisinə dəyməli idim də. Amma bu sürücünün 10 canı var. Ya ölmədim mən, yaxşı qutardım. Bütün xəritəyə kruq vurduq qısaca. Oy, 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 oy. Oy bilə. Şanlar. Aa! Fuck. Polis maşını uğrayacaq. Yox. Nə oldu? Vozduq. Adamları şeyləmək, adamları öldürmək. Mənə elə gəldi ki, adamları action istəmirdim bura, tüsü da. Amma üzünə nə elədi? Nə oldu? Sənin hər şeyin aparaqdan yanı var. Vozduq. Action. Has a bit action. Zaz a bit action. Attention. Sənsən də hər şey bir bəhanə tapırsan, uğraş. Ay kişi. Xeyri yox idi. Biz nə seçsəydik? Vincent Vozduq. Seçməyimizdən asılı olmayıdı, belə peçimiz odun qoyulacaqdı, yəni hər halda. Nə bilirsən? Mən bilirəm də, sən demirsən bizim seçimlərimiz təsir eləmir sona. Sona, sonluğa təsir eləmir, amma gameplay təsir. Bəlkə bu da bax daha ehtiyatlı idi belə. Action oldu. Nəysə, action oldu. Məncə mən dediyim daha yaxşı idi. Məncə qofret. Və hara kim aparacaq bu çay bizi? Bilmirəm. Nədən sual verin, polislər bizi nətər itirdilər burada. Mənə də maraqlıdır, yavaş zibillə nətər itirdilər bizi. Nəyəsə, davay. Durability. Ağırsan. Ah. Bozduq. Stofullah. Bax, birimiz sağa keç, sağa keç, qurban olun, sağa keç. Ayso. Çö, dur, elə. Elə də. Eyni vaxt eləməliyik. Bax, indi təkcə mən, təkcə mən. Ay, sağ ol. Ay, sağ ol, öyrənirsən. IQ-nu biraz artır yavaş-yavaş. Sağa keç, sağa keç. Keçdim. Ay, maladis, ay, maladis. Tak, gözlə. Elə. Ay, yox, girdi yamıq. Bura keçməliyik də. Hə də, divarı girdi. Elə, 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 elə. Çö, indi qal yerində. Elə. İkisi bas. Nə deyir, eşitin deyir. Deyir, Vincent, burada ayılar var, deyir, yəqin ki, suda ayılar var, Leo. Mən fikrim oradadır, çünki mən fikrim ancaq ondadır ki, eləyim ki, qırılmayaq da, ay səbitim sənə görə. Yaxşı, mən təzim. Fikrim ondadır. Elə də, elə, X-i bas da, basmalısan X-i. Burada avtomatik eləmir. Yox, bilirəm. X-i basmalısan tez-tez. Döndərməyin mənası var idi. Dəqiq, indi bırax, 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 bırax. Çö. Elə, elə, elə. Sən eləməlisən. Elə də, sən də elə ki, düz gedək. Eb yox, eb yox. Vozduq dayanır yerində, avtomatik eləmir. Dayanmadan ikisi basmalısın, ha insan. Bilirəm də, mən çox basmıram da. Dayanmadan eləməlisən, iş durası da çox eləməlisən. Davay, gir amıq. Ay, sağ. Uyda, get gedək. Bilmirəm elə, kömək... Görürsən, dönməli, niyə eləyirsən? Hədə döndərmirsən də, ona görə, ağayram. Abi, bu uşaq... Davay, ay sağ ol. Öldük. Aha, sağ ol. Sağ ol, bləy. Dəyməz, Burad. Həmişə, hər zaman. Sağ gör öldük, sağ gör öldük. Sağ gör öldük. Məncə polislərə görə öldük. Sağ gör öldük. Məncə polislərə görə. Şo, şo, şo. Dəymə, dəymə, dəymə. Qurban olun, dəymə bizə. Qurban olun, dəymə. Sən... Qılda keçə biləcəyik. Sən dəydiyi yerdə... Uyda, bir dənə bax qayığa, gör nə gündədir. Bilirəm. Hə,
Hayda qabağa bax deyir Leo. Məncə tez Leo dedi ki, "Vsyo, nəhayət qurtardıq canımızı." deyir. Sən məncə tez baxdın. İtti qıstı yadıma salır bir yerdən bu. Ay, çox tez elə elə elə. Son bletti. Tez tez tez. Getdi, getdi. Vsyo, getdik. Gördün mü animasiyanı? Gördüm. Zato tam canımızla. Niye? Niye? Eliyle ikide bozduk oyun. Neyse gel özümüzü kırak. Öyle abi baş ver. Ay blin. Vincent soğuk içine prosto kulak asır. Bu yerde söz söyledim bilmeden şeyle kesersin buranı. Yadında kalmayacak. Saç durak. Hmm, sola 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 da sola. Demedin kırak özümüzü. Bozduk sıktım. Oğlum su gulda çeştik. Yok. Ne tabi taraf bambaktı. Bu neydi? Vay so, tez tez ikisi bas bak, kurban oğlum sana. Sağ, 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 sağ. Öbürü, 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 öbürü. Diyan, diyan, bizi kabağa sağa, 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 tez tez öbürü tarafa. Aha, aha, aha. Ha, öbürü, öbürü, öbürü. Böbürü, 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 böbürü. Düz, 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 düz. Oy, blin. Yaxşı kurtardı, ala, diyan, bu ne de ala? Hadi bas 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 bas. Davay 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 kıldı kaç. Blin son tarafı bir tarafı tüs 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 tüs. Abi indi bu ne için? Yoracı yonsta. Di git. Sen sen giden. Aa. Aa yo menem. Ölessen vozduk ölessen. Vincent blin bura gel. Kömel amık. Hadi eliyim ben davay. Əli məsələ yox idi. Gözdə də. Vso, brat sağ ol. Brat arvadıma zəng etdi. Mən yenə bax səni dalınca tükürəm. Bax. Nə tərəf basın ardana. Nə olacaq ki? Düşürsən, düşürsən də arxamca. Dur lan bura. Yoxdur da var ya, verir indi var ya. Hop, qəşək. Baba slomu. Uy da ölümdən qayıtdıq ya. Yaxşı, yaxşıyam. Yaxşı. Gəl buradan, gəl buradan qaçaq. Yaxşı, yaxşı deyir. Mənə həyat borcum var, xəbərin var? Mən də sənin həyatını xilas eləmişəm, ala baxsa. İki həyat borcum var, ikiyə xilas eləmək. Türmədə səni bozbaş eləyirdilər, nə danışsın sən? Qəlatinirəm, məni kim bozbaş eləyə bilər? Orada mən çığırtma eləyərəm hamını, mən hamını çığırtma eləyərəm. Elə görürəm də, nə görürəm, gəl arxadan çırpmasaydım səni boğulan yerim. Al, get. Əyindən sonra nə ayrı? Nəsə, qulaq as. Bilirəm, nə düşünürsən, amma Harvey'ə çatmaq çətin olacaq. Bilirəm, amma tərcümə elə vozluq sənkidir. Deyə bilirəm, amma mən onun arxasında səndən və ya sənsiz yenə də gedəcəm. Mən onu getməyini istəyirəm. Həmən o soyuqqanlı qatili. Onsuz dünya daha yaxşı olar. Gürcü yoxşuyursa, niyə? İtalya aldıq ya. Ne çox mənə danışmadın, Leo. Nə oldu? Sənin hekayən nədir Harvey ilə? Mən tutulmaqdan əvvəl Harvey ilə qəşəb bir bank uğramış. Bank işi? Yox. Bir şey uğradıq. Bank deyir, yox. Qara Orlova eşitmişsən əzdir. Ciddisən? Məzələnirsən. Almaz? Hə, qəşəb planlaşdırmışdıq. Nə oldu? Hər şey əla gedirdi. Alıcımız da var idi. Amma o xəsis xiyarın başqa planları var idi. Oğraşın, xəsis oğraşın. Aha. Aa, bunlar deməli brilliant oğurlayıblar. Harvey'in deməli mən şey idim. İşbirliyi iş ortağı. İşbirliyi etmişdim. Deyir hətta alıcı tapmışdı. Hətta alıcı belə tapmışdıq amma öz planları var idi. Oğruş Harvey'in. Görək nə imiş planları. Bu da Harvey. Yanındakı. Bu alıcıdır, alıcıdır bu. So there.
Valla o şey Saipolo. O kameram var. Geçen ne geçen kameram var. Aha. 5 manat. 3 manat. Ela. Ela dersi. Ne tez saydın ha? Saydı da. Ne tez saydı o kadar. Hemşe bana güvenilebilirsiniz. Hiç kime güvenmirim dostum. Aha. Güvenmirik sonra. Kameraya attık pulu. Prizdinə. Bax bunu da güvənməməliyin xiyar. Nə deyirsən ha bunu? Qışaq da babat şeydir ha. Düşündüyümdən daha ağırdı. Aha elədi. Oyna bu vaxtda. Qışaq iş, bu sizə iş görmək əladır. Ver portfeli. Nə edirsən xiyar? Portfeli ver. Bu dəqiqə ver. Uydu, artıq tamah baş yarar söhbəti budur da yani. Xəsisli tutuqdur bunu. Şəxsi bir şey yoxdur, sadəcə biznesdir. Portfeli ver. Bəsdir, döyüş səhnəni səsləndirmə amı. Səsləndirə, döyüş şoka düşdüm. Leo elə belə deyir. Şokdan o puf səs elədi mi? Bu tapancı 4 dənə gülə düz sifətin yanından keçdi adam. Uydu. Uydu. Xəsislik pisiydi. Və ondan sonra polislər məni axət elədilər. Ayda çox pisiydi deyir. Deyir güvən mənə, onun yox, o yox olacaq. Mən ailəm üçün hər şey eləyəcəm. Hə, bilirsən Harvey hardadır indi, Harvey. Onlardan birini tanıyıram, Ray. O 100% bilir. Və? Sən qulaqları niyə belə yekədir? Ne gözlerim? Ne gözlerim? Sen burnun niye böyle yekatsa da onsun? İndi fikir verdim prosto. Lopavuhi'de oyuncun. Sen de burnun yekadı. Doğrunun harbini öldürmezsin ha? Dediğim gibi. Senden ya da sensiz. De soğ çıva da senden ve sensiz. Arkasıyla gideceğim. Oğraş. Sen. Arada tercüme eləmirsin ona göre ben seninle bazen deyirəm. Sən o birisilər tərcüm edirdin da, mən bunu tərcüm edirəm, Vincent. Sən orada özünkünü yadına çıxır eləmə. Yaxşı, harada taparaq bu Ray qaqaşı? Narahat olma, onu tapmaq asan olacaq. Dəqiq olma, əmin olmaq istəyirəm ki, ailəm sağ salamatdır. Təhlükə altında olmayacaq. Hə, əminlə razıyam, davay. Əminlə razısın. Əminlə razıyam. Əminlə razısın. Uzun burnun arvadı da bura. O da oğlu. Hə. Köpə oğlu. O arxadakı da oğludur. Uzağa getmə. Dostu atası türməyə düşəndə saç ağardı. Niyə onu mən tərcümə edirsən? Bax qulağına bax onun. Onun qulağına bax. Mam. Gördün də mam mam maması çağırır. Hə qoy mən tərcümə edim uşağı. Nədən bozduq? Ya da belə. Hamısı sənin. Yox, sənin arvadı. Yax. Nə olubdu? Çok uğurlu tercüme Allah, seçtim. Elədin tercüme. Allah, elədin tercüme. Oy, giyik bəsər. Alex. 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 Mən də düzgün personal seçtim şey için, tercüme için. Leo. Elə. Bir şey, şəxsi bir şey sual verə bilərəm. Buyur, görək. Necə bacardınız arvadla belə belə bu işlə bir yerdə qalmağı? Həmişə bir yerdə idik. Bilirsən, məndən yaxşı daha yaxşı tanır. Mən 12 yaşım var idi biz tanış olanda. Yetimxanada, uşaq evində. Yetimxanada. Yetimxana. Pis oldum eşitməyə. Pis oldum. Narahat olma. O vaxtları yadımda deyiriz. Və düzün desəm, Linda olmağa mənə bəsdir. O dəli idi. Biz həmişə bir yerdə qaçırdıq. Sigaret oxuruyorduq, marajını oxuruyorduq və onun kimi şeylər. Yəni, bütün dünya bizə qarşı idi. Və hələ də elədim. Amma nə olsa belə, başqa cür ola bilməzdi. Bilin, zor səslənir. Bunların hekayəsi qışaqdə. Zor səslənir. Bunların yoldaşının. Bir yerdə yetimxanada siqaret oğuruyordular. Mahnı şeydi, başa düşsən. Mahnı mı? İş atmosfer,
Səhnəyə də xoşuma gəldi. Məşin Babat. Burdakı personajlar xoşuma gəlir. Vincent da, Leo da. Nəysə gedək mən Maryamı axtaraq. Bu boyda uşağı axtar. Bilsən harda qalırlar? Onlar köçməli oldu axı. Mən çərdə olanda deyə köçməli. Nəysə lüt kişini görsən orada şeydə. Qolsuzdur yoxsa? Ay, qol. Yox, ha, burada dayandırırıq bölümü yoxsa? Məncə dayandırırıq burada. Çön kameraya bax da amıq. Kamera. A. Salam uşaqlar. Daha doğrusu sağ olun. Yekə burnuma baxın və əlvidalar. Növbəti videolarda görüşənə dək. Növbəti videolarda mənim burnumu izləyə bilərsiniz. Sağ olun.